Salam, hörmətli tamaşaçılar, sizləri Azərbaycan İlk İnternet Televiziyası kanalının üçün gerçəklik proqramından salamlayıram. Bugün biz yenə Azərbaycanda müxalifətin hazırki vəziyyətini müzakirə edəcəyik. Eyni zamanda ictimai-siyasi məsələləri bir qədər daha geniş arealda müzakirə etməyə çalışacaq. Studiyamızın qonağı isə hüquqşünas, Azərbaycan Liberal Partiyasının sədri Əvəz Demirxandır. Əvəz bəy, ilk öncə salamlayıram, xoş gəlmisiniz. Axşamınız xeyir. Əvəz bəy, ilə ilk öncə istəyirəm, bütün bizdə iştirak edən partiya sədrlərini ünvanladığımız bir sual var. Sizə də o sualı ünvanlamaq istəyirəm. Azərbaycan müxalifətinin hazırki vəziyyəti bir müxalif partiya sədri olaraq sizi qane eləyirmi? O qədər də yox. Məsələn, nəyə görə bugün Azərbaycan müxalifətinə cəmiyyətin narazı elektoratının və kəsiminin marağı azdır və yaxud da ki, müxalifət partiyaları niyə özünü regionlarda, ümumiyyətlə cəmiyyət kontekstində tanıtmaqda bu qədər zəif görünür? Regionlarda tanıtmaq? Ümum Respublika üzrə deyək. Birinci cəmiyyət özü müəyyən mənada taqətdən düşüb. 20 illik hakimiyyəti dövründə bu iqtidarın Azərbaycan xalqının müxtəlif təbəqələri, müxtəlif vətəndaşlar həmişə təzyiqlərə məruz qalıblar. Böyük vəzifəli məmurlardan tutmuş sıravi vətəndaşa kimi. Müxalif düşüncələr vəzifələrdən sıxışdırılır, biznesdən sıxışdırılır, işdən sıxışdırılır və Azərbaycandan sıxışdırılır. Təsadüf deyil ki, Azərbaycan əhalisinin, 9 milyonluq əhalinin 4 milyondan çox Azərbaycanı tərk edibdir. Bir neçə il bundan əvvəl Fövqəladə Hallar Nazirinin müavinlərindən biri familiyası yadımdan çıxıb. Dedi ki, Azərbaycanda əhalisinin yarısı 55% Bakıdadır. Bakının əhalisi 2,5 milyondur. 2,5 milyon heç də 9 milyonun, 8 milyonun 55% deyil. Haradasa 5 milyonun, 4 milyonun, 4,5 milyonun, qalanın əhali deməli Azərbaycanda yox idi. Və bugün bu iqtidar çox öyünür ki, güya Azərbaycanda cəmi 8-9% yoxsul qalıbdır, işsizlik az qala artıq 2%, 5-2% arasına yenibdir, bu belə deyil. Əgər Azərbaycan vətəndaşı Azərbaycanda iş tapmayıb, Azərbaycanı tərk edibsə, Rusiyada, Ukraynada, Sovet ölkələrində keçmiş və yaxud Türkiyədə özü üçün çörək qazanmaq üçün getməyə məcbur olubsa, didərgin düşübsə, deməli, o da Azərbaycan şəraitində yoxsuldur ki, Azərbaycanı tərk edib gedibdir. Yəni, bunun müxtəlif obyektiv və subyektiv səbəbləri var. Obyektiv səbəblərin artıq, dedim ki, işsizlik, yoxsulluq, insanların yorğunluğu, böyük təpkilər altında olması. Azərbaycanda mən bugün Amerika diplomatı ilə görüşümdə də bunu dedim. Azərbaycan sanki Azərbaycan boyda bir Sovet İttifaqına çevrilibdir. Stalin dövrünün Sovet İttifaqına, az qala Stalin dövrünün, ən yumşaq halda 50-ci illərin Stalin dövrünün Sovet İttifaqına çevrilibdir Azərbaycan. Azərbaycanda Azərbaycan boyda Sovet hakimiyyəti mövcuddur hələ. Əslində, Sovet hakimiyyətində Azərbaycan hakimiyyətinə biraz oxşatmaq ədalətsizlikdir. Çünki Sovet hakimiyyəti istənilən halda ideya hakimiyyəti idi. Pis, yaxşı, onun nətər deyirlər, hədəfi öz anlamında xalqa xidmət etmək idi. Bir sosial bərabərlik var idi, bir sosial ədalət var idi az çox, bir sabaha güvən var idi. İndiki Azərbaycanda isə nə sosial bərabərlik var, nə ədalət var, nə sabaha güvən var. Güman var, inan var və Azərbaycanda əhalinin 99% stres vəziyyətində yaşayır və təsadüf deyil ki, Azərbaycanda son zamanlar şəkər xəstələrinin sayı durmadan artmaqdadır. O ki, qaldı subyektiv tərəfinə mən deyərdim ki, əslində bu da subyektivdir, amma yəni partiyalar siyasi tərəfinə gəldikdə siz bilirsiniz ki, Azərbaycanda müxalifətdə də müəyyən müxtəlif qüvvələr var, müxtəlif istiqamətli partiyalar, liderlər var. Bu partiyaların, liderlərin arasındakı keçmiş münasibətlər özünü göstərir. Uğursuz əməkdaşlıq təcrübəsi özünü göstərir. Eyni zamanda həmişə hansısa partiyanın öz korporativ mövqeyini, hansısa liderin öz şəxsi, öz korporativ marağını, hansısa liderin öz şəxsi marağını, ümum müxalifət mövqeyindən üstün tutması özünü göstərir. Amma bu, o demək deyil ki, Azərbaycan müxalifəti lap qarşı durma vəziyyətindədir. Xeyr, mən elə deməzdim. Xeyli parakəndəlik var, amma müəyyən bloklarda, hərəkatlarda birləşmələr də var
və gələcəyə müəyyən ümid də var. Mən istəməzdim ki, tamaşaçını ümiddən məhrum eləyim. Xeyr, elə deyil. Və müəyyən təmərküzləşmə gedir və müxalifətin müəyyən çevrələri arasında, birlikləri arasında bir funksional əməkdaşlıq mümkündür. Liberal partiya gəldikdə isə, liberal partiya bilirsiniz ki, hələ Sitsu dövründən, Sitsu-da olmuşuq, Duhda olmuşuq, Duba bizi dəvət eləyiblər, MKM-da olmuşuq, müxalifətin koordinasiya mərkəzində, müxalifətin əməkdaşlıq mərkəzində olmuşuq, müxalifətin azadlıq siyasi blokunda olmuşuq. Yəni, bizim yetərli təcrübəmiz var və hər kəsi 5 barmağımız kimi sadə dildə desək tanıyırıq. Və bir addım atmazdan əvvəl həmişə onun nəticəsi haqqında düşünməyə məcburuq. Çünki ehtiyatsız addım atanda, yəni xoş niyyətlə ehtiyatsız bir addım atanda, nəticə itibarilə mənfi vəziyyətə gətirə biləcək, situasiya gətirə biləcək addımlar atanda istər-istəməz bizim əsas silahımız olan seçici nüfuzundan məhrum oluruq. Ona görə də biz ehtiyatla yanaşırıq. Amma mən belə düşünürəm ki, əgər müxalifət sağlam məntiqlə yanaşsa, müxalifətin müxtəlif çevrələri gələcəkdə, gələn il üçün Azərbaycanda, gələn il yox, artıq bu il üçün Azərbaycanda güclü bir birlik yaratmaq olar ki, onun haqqında da liberal partiyanın öz mövqeyi var. Təklifləri də var hətta. Siz bilirsiniz ki, Lalə Şövkət 2000-ci ildə, 95-ci ildə deputat seçilib mandat verilməyib. 2000-ci ildə deputat seçilib mandat verilməyib. 2005-ci ildə deputat seçilib mandat verilib, qələbə tanınıb. Və özü getməmişdir. Və niyə getmədi? 9 deputat var idi seçilmiş. 9 deputatın, müxalifət deputatın mandatı tanınmışdı. O zaman, deməli, 8 oktyabr 2005-ci ildə Lalə Şövkət partiyanın, liberal partiyanın və Milli Birlik Hərəkatının lideri olaraq azadlıq seçki bloku ilə, müsavatla, AXCP ilə, ADP ilə müqavilə imzaladı. Ki, seçkilərin nəticələrinə bir münasibət bildirəcəyik. 16 noyabr 2005-ci ildə Xətai sarayında 9 deputatın bəyanatı, 29 deputatın imzaladığı bəyanat açıqlandı ki, əgər Konstitusiya Məhkəməsi seçilmiş digər müxalif namizədlərin qələbəsini tanımasa, o zaman biz mandatdan imtina eləyəcəyik. Təəssüf ki, digərləri bunu etmədilər, Lalə Şövkət isə etdi. Və istər-istəməz indi xalqa, müxalifətin müəyyən kəsiminə güvənərək söz verməzdən əvvəl biz nətər edərlər, 7 dəfə düşünməyə məcburuq. Bir tərəfdən biz istəyirik ki, müxalifət bir olsun. O bir tərəfdən biz ehtiyatla davranmağa məcburuq. Amma bu o demək deyil ki, biz müxalifətin birliyini istəmirik. Və siz dediniz, bizim strategiyalarımız var. Bizim təkliflərimiz daha doğrusu var. Onu mətbuada çıxarmağa dəyər, dəyməz, bilmirəm artıq. Yəni, biz təbii müttəfiqik. Müxalif çevrələrində müxtəlif artıq qruplaşmalar var. Azərbaycan Liberal Partiyası, Vətəndaş və İnkişaf Partiyası, Yaşıllar Partiyası insan naminə blokda cəmləşmişdi. İndi bizim üç tərəfli əməkdaşlığımız davam eləyir. Məsləhətləşmələr qaydasında olsa da davam eləyir. Və müəyyən partiyalarla məsləhətləşmələr aparılır. Azərbaycanda demokratik cəmiyyət uğrunda müqavimət hərəkatı var. ACP, KXCP və digər partiyalar ora daxildir. Azərbaycanda İctimai Palata var. Azərbaycanda Qarabağ siyasi bloku var. Və AMİP biraz belə özəl mövqeyə tutubdur. Və istər-istəməz bu partiyalara müəyyən ümidlər var. Düzdür, ümitsizlik də az deyil bəzilərinə, hamıya yox. Və bilirsiniz ki, onların arasında 5 tərəfli məsləhətləşmələr də gedir. Bizim aramızda 3 tərəfli məsləhətləşmələr gedir. Digər partiyalarından əməkdaşlıq haqqında müəyyən söhbətlər, danışıqlar gedir. Və hesab edirik ki, hər şeyin kökündə xalqın iradəsi durmalıdır. Çünki xalq özü müxalifdir. Əgər biz xalq üçün çalışırıqsa, doğrudan da siyasət Azərbaycan xalqı üçün gəlmişiksə, onun mənafiyini nəzər almalıyıq, onun marağını nəzər almalıyıq, onun rəyini nəzər almalıyıq, onun əhval ruhiyyəsini nəzər almalıyıq. Çünki biz xalqı önünə düşmək istəyirik, xalqı arxamızca aparmaq istəyirik. Bu baxımdan son seçkilərin nəticəsi əsas meyarlardan biri olmalıdır. Yəni, son parlament seçkilərində tək başına və ya seçki bloku çərçivəsində 60-dan çox dairədə öz namizədi ilə
iştirak etmiş, yəni namizədini irəli sürmüş partiyalar. Bu o deməkdir ki, bu irəli sürmüş partiya o deməkdir ki, hər bir partiya 500-700 arası imza toplayıbsa, artıq Azərbaycan xalqının müəyyən hissəsi ona hə deyir, ona stafq eləyir, qoyq eləyir, də belə deyək. Ona görə o xalq öz iradəsini ifadə edir əslində o imzalarda, səslərdə. Parlamentdə kənar belə 7 partiya var. Parlamentdə bir neçə partiya var ki, onlarla da müəyyən mərhələdə əməkdaşlıq etmək olar hesab edirəm. Bundan başqa, deməli, parlamentdə iştirak etməyə imkanı olmamış, qeydiyyatı olmadığına görə Açıq Cəmiyyət Partiyası var Rəsul Quliyevin. Onunla da müəyyən əməkdaşlıq formatı haqqında düşünmək olar. Və bu qüvvələrin bir xalq parlamenti tipli, xalq qurultayı tipli bərabər hüquqla birliyini, ilkin adımda bu qüvvələrin birliyini hasil edə biləcək razılaşmaya nail olmaq olar. Yəni, gələcəkdə adını obrazlı xalq parlamenti qoyaq, nə istəyirsiniz qoyaq, XY qoyaq, da fərqi yoxdur. Bu birliyin nüvəsində bu təşkilatlar durar. Və mən bura əlavə etmək istəyərdim Ziyalılar Forumunu. Məşhur kinorejissor, dünya çaplı kinorejissorumuz Rüstəm İbrahimbəyev, dünya çaplı alimimiz Rafiq Əliyev, akademik Rafiq Əliyevin politolog keçmiş, prezidentin keçmiş köməkçisi İldar Namazovun bir araya və digər ziyalılarımızın bir araya gəldi. Eldəniz Quliyevin orada iştirakı var. Gültəkin xanım orada iştirak edir, Hacıbəyli. Digər tanınmış professorlarımız Cəmil Həsənli, akademiklərimiz orada var, ziyalılarımız var, mütəxəssislərimiz var. Ziyalılar forumu da bu formata mən hesab edirəm ki, qəbul etmək olar. Oturub bir dərmi masa keçirmək olardı. Çıxış yollarını aramaq olardı. Hər kəs öz mövqeyini qoyardı ortaya. Və bərabər hüquqla hansısa bir kriz masası yarada bilərdik. Yəni, böhran masası. Bu böhran masası əvvəlcə başlayardı funksional əməkdaşlıqdan. Əgər sonra bu əməkdaşlığın daha da sıxlaşması mümkün olardısa, bir isnişmə gedərdi bu siyasi qüvvələr, ictimai qüvvələr, ziyalı qüvvələr arasında. Əgər gələcəkdə hansısa daha sıx birliyə, daha geniş birliyə çevrilmək mümkün olardısa, olardı, olmazdısa, ən azı bir dəyirmi masa olardı ki, krizis vəziyyəti yarananda ölkədə hər hansı bir məsələ vəziyyətlə əlaqədar, hər hansı bir siyasi problemlə əlaqədar bu qüvvələr bir araya gələrdi. Ondan sonra plus digər partiyalara cəlb etmək olardı bura, plus qeydləri cəlb etmək olardı, plus tanınmış ziyalıları cəlb etmək olardı, plus kütləvi informasiya vasitələrinin, nətər deyirlər, mətbuat kapitanlarını bura cəlb etmək olardı, mətbuat işçilərini cəlb etmək olardı, mətbuatsız ümumiyyətlə heç nə etmək mümkün deyil. Burada gəncliksiz, gənclərsiz keçinmək ümumiyyətlə mümkün deyil. Və hətta mən indi çox dərinə getmirəm, hətta mən düşünürəm ki, hər hansı bir gələcəkdə yaradacağımız birlikdə gənclərə xüsusi bir özəl hüquq vermək lazımdır. Siyasi partiya ilə bərabər hüquq. Qoy gənclər də başlasınlar öz ictimai siyasi fəaliyyətlər, qoy onlar da təşkilatlansın, qoy onlar da ziyalılarla, siyasilərlə, təcrübəli siyasətçilərlə bir nətər deyirlər, çəkişməyə girişsinlər, bərkişsinlər, yəni intellektual çəkişməyə mübahisə etsinlər, razı olsun, narazı olsun, birgə mübarizə aparsın, müəyyən məsələlərdə opponent olsun. Çünki gəncliyi olmayan millətin sabahı yoxdur. Və bizim əslində demokratiyadan danışırıqsa, biz ilk növbədə Azərbaycan gənclərini, gəncliyini yetişdirməliyik. Yeri gəlmişkən, bu bəlkə də fantastika görünəcək Azərbaycan üçün, Sovet dövründə birinci sinifə gedəndən oktabriyat var idi. Ulduz ortasında Leninin şəkli ilə. Sonra gəlirdi pioner, sonra gəlirdi komsomol, sonra gəlirdi partiya, 4 etapda. Avtoritar, totalitar bir rejim idi. Amma bununla əlaqədar bu totalitar rejim belə müxtəlif nəsilləri bir təşkilatda birləşdirirdi. Bu şəxsən mənim fikrimdir. Mən hesab edirəm ki, ümumiyyətlə Azərbaycanın gələcəyi uşaqların və gənclərin ictimai, siyasi fəaliyyətə gətirilməsindədir. Bununla bağlı bəy, ənənəvi bir sualımız var, gənclərlə bağlı biz hər qonağımıza verdik. Mən bunu verilişin sonuna yaxın səsləndirəcəm sizə və o zaman biraz geniş toxunarıq bu məsələyə. Buyurun. Amma iki sualım var.
Amma sizin bayaq açıqlamanızdan məndə bir sual yarandı. Siz bu ideyalarınızı və təkliflərinizi səsləndirdiniz. Real olaraq həm parlamentdə təmsil olunan müxalifət partiyaları, həm kənarda bu İctimai Palata ya digər bloklarda Qarabağ bloku, bu partiyaların rəhbərləri ilə, nümayəndələri ilə görüşərkən az öncə səsləndirdiyiniz fikirləri söyləyirsinizmi və söyləyərkən reaksiyalar necə olur? O bayaq dediyim ki, nüvə məsələsi demək istəyirsiniz. Bəli demişəm. Təəssüf ki, hansısa səbəblərdən bu mümkün olmuyor. O zaman mümkün olmuyor. Amma o zaman mümkün olmuyorsa o demək deyil ki, bu heç zaman mümkün olmayacaq. Deməli, bizim əməkdaşlığımızın kökündə bərabər hüquqlar, hüquq durmalıdır. Bərabər hüquq. Bərabər hüquq hələ o demək deyil ki, bərabər imkan, hamının bərabər imkanı var. Və özünə güvənən, öz imkanına güvənən, seçki kütləsi olan, seçici kütləsi olan, siyasi resursları zəngin olan, miting kütləsi olan, amma səmimi olan siyasi partiya və ya lider heç zaman partiyaların bərabər hüquqlar, bərabər hüquqlu əməkdaşlığından vaz keçməməlidirlər, əleyhinə olmamalıdırlar. Təəssüf ki, bu belə baş verir. Baş verir ki, bəzi partiyalar və yaxud partiya və siyasətçilər və yaxud siyasətçilər hər zaman biri, müxtəlif zamanlarda müxtəlif partiyalar və liderlər istəyirlər ki, sanki hegemonluq eləsinlər digərlər üzərində. Belə düşünürlər ki, bax, bugün sabah inqilab olacaq Azərbaycanda və müxalifət hakimiyyəti gələcək ya gətiriləcək. Belə deyil. Belə deyildir. Əlbəttə istərdik ki, Azərbaycanda sürətli islahat keçirilsin. Biz istərdik ki, hansı olmasından asılı olmayaq, xalqın hansı siyasi qüvvənin hakimiyyətə gəlməsindən asılı olmayaq, xalqın iradəsi əsasında yeni bir hakimiyyət formalaşıydı. Qoy hətta o indiki iqtidardan olsa belə, amma xalqın iradəsi əsasında formalaşsın. Əslində, bizim üçün inqilab dedikdə, ilk növbədə siyasilərin düşüncəsində inqilab etmək lazımdır ki, siyasilərin düşüncəsində biz deyənin yox, xalq istəyənin reallaşmasını, gerçəkləşməsini biz istəməliyik. Hələ biz, o demək deyil ki, biz müxalifətdə dayanırıqsa, biz deyəndə, yəni mən özümüzü də ora qatıram ki, biraz nətər deyərlər, iddiam xarakteri daşımasın bu fikirlər. Biz hələ sovet rejimindən çıxmışıq. Biz hərəmiz biraz homo sovetikusuq. Homo sovetikus, sovet adamı. Mən deyən qanundur. Mən hamıdan üstünəm. O da ona görə ki, Komünist Partiyasının, mən bayaq dedim, Oktyabriyat, Pioner, Komsomol və ilaxır və s. O cəmiyyətin üzvlərini, cəmiyyətin bütün o zamanki nəsilləri avtoritar düşünməyə vadar eləyiblər. O mühitdə yetişdiriblər. İndi hamı, heç də hamı o mühitdən uzaqlaşa bilmir. Amma bu faciə deyil. Bu faciə deyil. Mən hesab edirəm ki, 2013-də biz doğrudan da böyük uğura imza ata bilərik. Amma 2013-də böyük uğura imza atmaq üçün bu il artıq təşkilatlanmaq lazımdır. Yeri gəlmişkən, Liberal Partiya İctimai Palatanı keçirdiyi bütün mitinglərə, tədbirlərə mənəvi siyasi dəstəyini verir. Biz hətta öz üzvlərimizə, tərəfdarlarımıza, seçicilərimizə məsləhət görmüşük ki, könüllü qaydada o mitinglərdə iştirak etsinlər. Və İctimai Palatanın bugün keçirilmiş piketinin dağılmasını fürsətdən istifadə edərək Liberal Partiyadan pisləyirik. Onların tələblərinin haqlı olduğunu bildiririk, ədalətli olduğunu bildiririk. Onların qoyduğu tələblər, yəni siyasi dustaqların azad olunması, söz və mətbuat azadlığının təmin edilməsi, sərbəst toplaşma azadlığının təmin edilməsi, demokratik seçki islahatlarının, siyasi islahatlarının keçirilməsi, sosial-iqtisadi islahatlarının keçirilməsi, sosial ədalətin bərpa olunması, bütün bunların hamısı ümumən Azərbaycan xalqını narahat edən problemlərdir və biz bu tələbləri dəstəkləyirik. Bəs o zaman bən niyə Liberal Partiyası İctimai Palatada təmsil olunmur? İctimai Palatada indi bilirsiniz. Əgər onların siz tələblərini dəstəkləyirsiniz. Bilirsiniz, bir var ki, tələbləri dəstəkləmək üçün mütləq bir yerdə olmağa hesab edirəm ki, ehtiyac yoxdur. Mən bayaqları, müəyyən meyyarlar var, yanaşmalar var. Yanaşmalar var. Mən axı bayaq dedim ki, bərabər hüquqlu əsasla. Bu müəyyən mənədə İctimai Palatanın da yaranması bir addım irəlidir. Bilirsiniz ki, 2010-cu ildə keçmiş parlament seçkilərinə etiraz davası üzərində yaradı. Ola bilsin, gələcəkdə İctimai Palata ilə hansısa formada funksional əməkdaşlığımız daha sıxlaşsın. Ola bilsin. Və digər siyasi qüvvələrlə də o cümlədən.
Yəni bilirsiniz ki, mən elə bir ifadə işlətmək istəmirəm ki, tamaşaçıda belə bir rəy yaransın ki, biz digər müxalifət partiyalara, qurumlara müxalifətdəyik. Xeyr, elə deyil. Amma heç də o demək deyil ki, biz hər şeydə hamı ilə təşkilatlanma mənasında razıyıq. Siyasi problemlər baxımından razıyıq hamı ilə. İctimai palata ilə də, bir sıra digər qüvvələrlə də. Amma təşkilatlanma məsələsində müəyyən fərq var. Və indi o fərqləri qabardıb, hesab edirəm ki, lazımsız söhbətlər yaratmağa ehtiyac yoxdur. Amma Azərbaycanda, mən dedim bayaqları, adları çəkilən partiyaların ziyalılar forumunda daxil olmaqla siyasi qüvvələrin, ictimai qüvvələrin bir araya gəlməsi üçün hüquq bərabərliyi əsas olmalıdır. Əvəz bəy, maraqlı bir fikir söylədiniz ki, 2005 seçkiləri ilə bağlı Larə xanım mandatından imtina elədi. Bu, razılaşma olmuşdu və razılaşmanın şərtlərinə əməl olundu. Bəs bəzi qüvvələr, bəzi insanlar, yəni indi aydın da onlar kimi idi, təmsil olundular, mandatlarından imtina etmədilər. Bəs bunun kökündə nə dayanır və əgər onlar imtina etmirdilərsə, niyə Lalə xanım millət vəkilliyi mandatından imtina elədi? Bilirsiniz, kökündə nə dayandığını dəqiq bir Allah bilir, bir də parlamentə gedənlər. Bu sualı onlara versəniz daha yaxşı olar. Bu sual artıq müəyyən mənədə artıq aktuallığını da itirib, bu tarix üçün, tarixçilər üçün maraqlı olan bir sualdır. Lalə xanıma gəldikdə isə niyə Lalə xanım getmədi? Çünki Lalə xanım, yəni bunu biz başqalarına iddiam mənasında istəmirəm, səsləndirəm, xatırladım. Çünki Lalə xanım ya demir sözü, ya dedisə ona əməl eləyir. Ən yaxşı təbliğat siyasətçi öz fikirlərini təbliğ etməsi üçün ən yaxşı təbliğat onun öz şəxsi addımlarıdır, şəxsi mövqeyidir. Və bu mənada Lalə Şövkət hətta imza atmasa belə sadəcə bir intervyuda desəydi ki, əgər seçilmiş namizətlərin hamısının mandatı tanınmayacaqsa, mən parlamentə getməkdən imtina edəcəm, mən Lalə Şövkət imtina edəcəkdir. Çünki Lalə Şövkətin siyasi etikası yol verməz ki, o verdiyi sözə əməl etməz. Mən dedim, bizim siyasi partiya olaraq əsas qüvvəmiz xalqın bizə olan inamındadır. O inamı isə bir dəfə itirəndə bir də bərpa etmək demək olar ki, mümkün olur. Aydındır. Əvəz bəy, istəyirəm suallar verim. Suallar çoxdur, amma qısa-qısa cavablandırarsınız. Buyurun. Belə bir sual vermək istəyirəm. Adından da göründüyü kimi, liberal partiya hər halda sağ-liberal ideologiyanı daha çox tərənnüm etdirir. Ümumiyyətlə, səhv eləmirəmsə, liberal demokrat partiya var və yaxud da ki, liberal ideologiyalar, gənclər hərəkatları, qurumlar var. Ümumiyyətlə, liberalizmin hazırki Azərbaycan cəmiyyətində duruşu sizi qane edirmi? Çünki nəzərə alsaq ki, mühafizəkar toplumlar, Azərbaycan kimi cəmiyyətlərin mental düşüncəsi liberalizmə bir o qədər də yaxın durmur. Siz necə fikirləşirsiniz? Mən sizlə razı deyiləm. Mən sizlə razı deyiləm. Liberalizm deyəndə hər sahədə, hər şeyin qərbdə olduğu kimi kopirovka olunması demək deyil. Köçürməsi, mexaniki köçürməsi demək deyil. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ildə deməli, Avropadan gəlmiş komissiyalardan birinin etirafına görə Qərb dövlətləri üçün, Avropa dövlətləri üçün nümunə, örnək olabiləcək bir dövlət idi. O da qurulmuşdu liberal dəyərlər əsasında o cümlədən. Amma milliliyi saxlamaqla liberal dəyərlər əsasında. Yaponiyanı, bugünkü Yaponiyanı çiçəkləndirən liberal demokrat partiyası olubdu. Amma Yaponiya mühitində liberal demokratlardır onlar. Avropadakı liberal demokratlar deyil. Hər liberalın, hər partiyanın öz mühitində, öz milli mentalitetinə uyğun olaraq formalaşması və bir üzəsi baş verir. Liberal partiya əslində bir çox məsələlərdə konservativdir. Biz kökümüzə, biz tarixi yaddaşımıza bağlıyıq. Biz tariximizə, milli adət-ənənələrimizə, mənəviyyatımıza, sağlam adət-ənənələrimizə bağlı olan, hörmət edən bir partiyayıq. Və siz bilirsiniz ki, liberal partiya 93-cü ildə elan olunub yaranması, Lalə Şövkət hələ dövlət katibi olarkən 95-ci ildə yaranıb. Və bu mənada, amma çox təəssüf ki, Azərbaycanda indi ideoloji mübarizə getmir. Əslində ilə konstitusiya liberal dəyərlər üzərində qurulubdur. Hakimiyyətlərin bölgüsü,
qanunun aliliyi, insan hüququnun hər şeydən üstünlüyü, dövlətin xalqa güya xidmət etməsi, dövlətin xalqın xidmətçisi, keşikçisi olması. Bunun hamısı liberal dəyərlər əsasında təsbit olunmuş hüquq normalarıdır. Azərbaycanın Avropa Şurasına qoşulması, Azərbaycanın beynəlxalq konvensiyalara qoşulması. Bu elə liberal dəyərlər əsasında atılan siyasi addımlar deyilmi? Yəni cəmiyyətinizi yaxın bulursunuz liberalizmə. Bilirsiniz nədir? Hər ölkənin liberalının öz çalarları var. Öz milli çalarları var. Azərbaycan liberalı heç cür fransız liberalı ola bilməz. Necə ki, azərbaycanlı fransız ola bilməz, alman ola bilməz, ingilis ola bilməz. Baxın, elə Avropanın özündə ingilislər, İngiltərə liberalizmin vətənidir, amma ingilislər qədər dünyada kökünə bağlı, konservativ, bəlkə də ikinci bir millət yoxdur. Bax, elə bir sizə, nətər dənilər, əyani nümunədir ki, liberalizmin vətəni olan İngiltərə ən konservativ ölkələrdən biridir. Azərbaycana gəldikdə isə biz əxlaqlı, liberal nə deməkdir, azadlıq nə deməkdir, azadlığın, insan azadlığının hər şeydən üstünlüyü. Amma azadlıq nədir? Dərk edilmiş zərurət. Mənəviyyət, əxlaq çərçivəsində dərk edilmiş zərurət. Dərk edilməmiş zərurət xaosa gətirir, oxlokratiya gətirir. Son nəticədə avtoritarizmə və diktaturiya gətirir. Çünki insan öz azadlığının dəyərini bilməlidir, həddini bilməlidir, hansı nəticəyə gətirəcəyini bilməlidir, onunla ehtiyatlı davranmalıdır. Azadlıq özünə məxsus bir, elə bil ki, cərrah bıçağıdır. Onunla bir balaca ehtiyatsız davranarsansa, deməli, xəstəni məhv eləyə bilərsən. Aydındır. Əvəz və bir də çox qısaca bir sualıma cavab verməyinizi istəyərdim. Hazır ki, dövrdə bəzi liberal gənclər qurumları var, liberal gənclər və onların liberalizmi daha çox kosmopolitik ideyalar üzərindən tərənnüm etməsini, gənclərin liberalizmi doğru düzgün başa düşməməsi ilə mizah eləmək olar, yoxsa ümumiyyətlə bunun başqa səbəbi var sizcə? Həm belə, həm də elə. Doğru düzgün başa düşməməsi ilə. Adətən 18-25 yaşında gənclik, bilirsiniz ki, çox çılğın olur. Məsələn, mən də liberal sayıram özümə. Çox pasiyonar olur. Amma 25-dən bir 40-a kimi sabitləşmə gedir. 40-dan sonra insan konservatorlaşır. Mən özüm 35 yaşından sonra hiss edim ki, həftə bə həftə mənim fikrim dəyişirdi. Özüm-özümə opponent olurdu. Keçən həftə düşündüyüm fikrin əleyinə gedirdi. İndi gənclikdə də bu artıq təbii prosesdir. Amma bəzən Azərbaycanda kosmopolitizm kökündən qopma prosesi, mütəşəkkil qaydada kökündən qopma prosesi bəzən Azərbaycan kənarından xüsusi olaraq həvəsləndirilir, dəstəklənir. Yəni ki, köksüzləşdirmə siyasəti yer edilir bəzən Azərbaycanda bəzi qüvvələr tərəfindən. Və mən sizə bir şey deyim də, indiki Azərbaycanda istər liberal, istər sosialist, istər kommunist, istər demokrat, istər millətçi bu qüvvə cərəyanlar o zaman öz yerini tutur ki, cəmiyyət demokratik olur, demokratik seçkilər keçirilir, insanların səsi sayılır, sayılırsa insanın səsi, insanı saya salırlar. İndi axı insanlığı, insanı insan yerinə qoyan yoxdur Azərbaycanda, Azərbaycan hakimiyyəti tərəfindən yer edilən siyasət nəticəsində. Ona görə indi Azərbaycan ideologiyaların mübarizəsi ölkəsi deyil. Azərbaycanda partiyaların mübarizəsi ölkəsi deyil. Böyük hesabla götürsək, Azərbaycanda partiyalara inanan daha çox liderlərə inan var. Siz bilirsiniz ki, milli mentaliteti də heç zaman hesabdan atmaq olmaz. Azərbaycanda bir tarixən, nə qədər biz demokrat olsaq da, bir tarixən bir şahsevənlik olubdur. Mən şahsevən deməzdim, indi artıq bir liderə inam, lider sevənlik, liderə güvənlik formasına keçibdir bu. Yəni, həmişə cəmiyyət milləti öz arxasınca apara biləcək bir lider axtarıbdır. Bu, müxtəlif dövrlərdə belə olub. Elə Milli Azadlıq Hərəkatının baş verdiyi dönəmlərdə də 80-ci ilin axırında, 90-ci ilin əvvəlində də belə olubdur. Ondan sonra da olubdur. Heydər Əliyevin hakimiyyətə gəlməsi də təsadüf deyildi. Doğrudur, əyridir, səhvdir, düzdür. O, başqa məsələdir artıq. Yəni, hər insan öz düşündüyü kimi davranır, hər insan öz düşündüyü kimi yaşayır, düşüncəsinə uyğun da qiymət verir. Və bugün Azərbaycan əslində
mən hesab edirəm ki, yaxşı mənada Azərbaycan yaxşı mənada səmimi lider axtarışındadır. Bax, müxalif partiyalarında belə danışaq da, öndə gedən meydana daha meydanda daha tez-tez görünən partiyalarında bəzən o elektorat qıtlığı, kütlə qıtlığı, dəstək qıtlığı ondan irəli gəlir ki, ola bilsin ki, seçicilərin, insanların müəyyən əhəmiyyətli hissəsi özünün gələcəyini o liderin arxasınca getməkdə görmür. Aynəndir. Əvəz bəy, çox sağ olun, təşəkkür edirəm və bizim bir dəqiqə vaxtımız var. Mən sizin son sözlərinizi almaq istəyirəm. Mən bütün Azərbaycan xalqına, Azərbaycan gəncliyinə, Azərbaycan müxalifətinə qarşıda duran demokratik silahlar uğrunda mübarizədə uğurlar diləyirəm. Çox sağ olun, Əvəz bəy, təşəkkür edirəm, minnətdarım. Hörmətli tamaşaçılar, bu gün studiyamızın qonağı Azərbaycan Liberal Partiyasının sədri hüquqşünas Əvəz Temirxan idi. Növbəti verilişlərdə görüşənə qədər sağ olun, salamat qalın.